musiqiçi Cuno Reysor, yazıcı və əsərlərində bu kimi incəsənət janrlarını birləşdirən rəssam. Andy Warhol'u tanıyanlar onu əbəs yerə universal incəsənət ideologiyasının banisi adlandırmırdılar. Əsərlərinə baxdıqda deyilən bu fikrin doğruluğunu daha dəqiq anlayırsan. Peşəkar fotoaparatla çəkdiyi şəkilləri rəsm əsəri səviyyəsinə qaldıran incəsənət dahisi bu əsərlərdə həyat ilə gözəlliyin, gözəlliyi ilə ölümün vəhdətini yaradıb. Əslində, bir-birinə zidd olan bu üç istiqamət Andy Warhol yaradıcılığının əsas qayəsini təşkil edib. Çəkilən əl işlərinə, fotorəsimlərə baxdıqca onun nə qədər böyük ürəyi olduğunu düşünürsən. Warhol təkcə rəssam olmayıb, o əsl incəsənət qurbanı idi. Həyat, ölüm və gözəllik adlı sərgi Andy Warhol yaradıcılığının kifayət qədər çox şaxəli olmasına bariz nümunədir. Avtoportret, portret, peyzaj və yüzdən çox digər əsəri rəssamın müasir incəsənət növləri ilə dərindən maraqlanmasını göstərir. Andy Warhol'un əsərlərindən bir qismini 20-ci əsrin tanınmış kino və estrada ulduzlarının şəkilləri təşkil edir. Hansı ki, o insanların bir çoxu ilə Andy yaxından əməkdaşlıq edib. Marilyn Monroe, Elizabeth Taylor, Elvis Presley, Məhəmməd Əli və digər əsərləri bu gündə milyonlarla rəsm həvəskarlarını riqqətə yətirir. Ötən əsrin ən cazibədar qadını, aktrisa Marilyn Monroe'nun ölümünün alegoriyası olan məşhur Marilyn Dietrich əsəri yaradıcılığının kulminasiyası sayılır. Sərgi ilə təzə tanış olsam da, deyə bilərəm ki, çox xoşuma gəlir. Ən çox da bu şəkillər. Onlar sanki adamla söhbət edirlər. 1968-ci ildə Andy Warhol'a suiqəst olur. Lakin xoşbəxtlikdən rəssam sağ qalır. Bundan sonra onun yaradıcılığında ölüm motivli əsərlər üstünlüyü təşkil edir. Jacqueline Kennedy'nin matəmi, xəstə Elizabeth Taylor'ın ölümündən sonra portretləri, həmçinin Tunislə qəza şəkilləri Warhol'un bu fobiyasının parlaq illüstrasiyalarındandır. Çəkdiyi rəsimlərin digər bir hissəsi kino ilə bağlı olub rəssamın. Ömrünün son illərində isə daha çox dini mövzulara üstünlüyü verib. Bir sözlə, o bütün həyatını, düşüncə və duyğularını əsərləri vasitəsilə bölüşürdü desək daha doğru olar. Burada sərgilənən əsərlər dünyanın bir çox muzeylərindən gətirilib. Qeyd edək ki, rəssamın müxtəlif məzmunlu əsərləri sentyabrın 18-nə dək Heydər Əliyev mərkəzində nümayiş olunacaq. Adil Rasimoğlu, Ramil Məmmədov, Lider TV.